Azər müəllim, problemli kreditlər məsələsi xeyli vaxtı Azərbaycanda bank sistemi üçün problemlər yaradıb. Manatın devalvasiyasından sonra bu proses daha da sürətlənibdir. Bu problemin həlli yollarını nə görürsünüz? Əslində 2015-ci ildə devalvasiyalar baş verəndən sonra zaman zaman bu məsələ gündəmə gəldi. Xüsusilə 2015-ci ilin ilk devalvasiyadan sonra bu məsələ daha çox əhali narahat edən məsələ olsa da, ilin sonunda baş verən ikinci devalvasiya və 2016-cı il ərzində baş verən proseslər faktiki olaraq bu məsələnin artıq yalnız ayrı-ayrı kredit alan vətəndaşların deyil, bütövlükdə ölkənin bank sisteminin problemi olduğunu göstərdi və hansı səbəbdən və necə baş verməsindən asılı olmayaraq faktiki olaraq kreditlər Azərbaycan bank sistemini çökdürməyə başladı və bu proses davam edir. Artıq onun qurbanı olaraq ondan çox bank bağlandı və bu proses indi də hələ banklar özünə gələ bilməyib və burada ən önəmli məsələ bankların ölkə iqtisadiyyatında oynamalı olduğu rolla bugün onlar nə dərəcədə həmin rolun öhdəsindən gələ bilirlər. Birincisi, ən böyük təhlükələrdən biri ölkənin bank sistemində çox nəhəng inhisarçı mövqeyə malik bir dövlət bankının olması idi və bu dövlət bankının qeyri-şəffaf fəaliyyəti idi. Bununla bağlı əvvəllər dəfələrlə ekspertlər belə deyək, fikir bildirmişdilər, bunun ciddi nəticələr gətirib çıxaracağını söyləmişdilər. Təəssüf bu nəzərə alınmadı və sonradan da təsəvvür edin ki, ölkənin bir nömrəli bankı sayılan Azərbaycan Beynəlxalq Bank demək olar ki, bütün kreditlərini qaytarmamaq kimi bir problemlə üzləşdi və həm xarici borçlarını, həm daxili kreditlərini demək olar ki, bütünlüklə dövlət özlərinə götürməli oldu. Söhbət təqribən 10 milyard manatlıq bir vəsaitdən gedir və bu çox ciddi bir vəsaitdir və yalnız bir bankı xilas etmək naminə bu qədər pul ayıran dövlət ölkənin bank sistemini böhrandan qurtarmaq üçün demək olar heç bir iş görmədi. Yəni, diqqət yetirirsə, biz hər zaman demişdik ki, əhalinin bank kreditlərlə bağlı yaranan böhranında, yəni bu daha çox səbəb devalvasiya məsələsi idi. Düzdür, təbii ki, bu vəziyyətə gətirib çıxarmanın səbəbləri ortada idi. Böyük neft pullarının ölkəyə gəlməsi, əhalinin müxtəlif mənbələrdən vəsait əldə edə bilməsi, kreditlərin, əslində qalsa çox bahalı kreditlərin ciddi bir araşdırma aparılmadan əhaliyə verilməsi, əhalinin istehlak yönündə kreditlərə meylin artması. Ancaq bu problem əhalilik deyil, bu əslində idarə etmə problemləri idi. Yəni, bunun qarşına alınması üçün zaman-zaman fikirlər bildirilmişdi. 2008-ci ildə neftin qiymətini düşəndə banklar bir qədər istehlak kreditini azaltmağa başladı və o vaxt ekspertlər bildirmişlər ki, əslində bu addım ilkin xəbərdarlıqdır. Mütləq şəkildə kreditlərin kimə verilməsi və niyə verilməsi diqqətə saxlamalıdır. Ancaq bank sektoru böyük gəlirlər hesabına bunların hamısını belə deyək ki, kənara qoydu və kimə gəldi kredit verməyə başladı. Hətta yenirəm ki, bu səbəb olsa belə, bütün halda problemlərin əsas yaranma səbəbləri devalvasiya idi. Devalvasiya isə biznes riski deyil. Bu, sırf dövlətin qəbul etdiyi qərarlardır. Və bu səbəbdən yarandığına görə, ekspertlər də hesablamışlar, təqribən bank sektorunda əhalinin bu kreditlərinin arada, belə deyək ki, probleminin nisbətən həlli və bank sektorunun xilası üçün təqribən 6 milyard manata yaxın vəsait tələb olunu bilər və bu müxtəlif variantlarda işlənilər. Dövlət bank sektorunun xilası üçün bu adıma getməli idi. Yəni, bu mexanizmlər müxtəlif ola bilərdi. Ən əsası isə əhali ilə bank sektoru arasında bu etimadsızlıq mühiti formalaşmazdı. Qarşıda nə baş verdi? Hökumət əvəzində yalnız Beynəlxalq Bank xilası üçün onun həm beynəlxalq kreditlərini, həm daxili kreditlərini öz üzərinə götürdü. Demək olar, o bank xilasına bilər. Bütün digər bank sektorunu çökdürmək qərarına gəldi. Ancaq eyni zamanda son 2 ildə atılan bank sektorunun, əlbəttə artıq bank kredit verə bilmir banklar. Çünki kreditlər yüksək faizləndir, əhali kredit almaq imkanı da deyil, kreditlər qaytara bilməyən böyük əksəriyyət kreditlər geri qaytarılmır və bankların kreditlərin faiz gəlirləri yoxdur. Bu halda onların əmanətlə götürməyə maraqlı deyirlər. Çünki gəlir yoxdursa, əmanətlə görə də faiz verə bilməz. Və belə bir tələ formasında hökumət qərara gəldi ki, bankların geri bank gəlirlərini, geri faiz gəlirlərini imkan yaratsın və başladı bankların vəsaitlərini hansı ki onlar kreditə verə bilmirlər, depozitlər cəlb etməyə mərkəzi bank.
Və ən maraqlısı, bu depozitlər, bu dövlət qiymətli kağızların satılışı bütün banklara eyni dərəcədə imkan yaradılmadı. Yalnız kiçik bir qrup banklara bu gəlirləri əldə etmək imkanı verildi. Digər bankların isə yenə sağlamlaşdırılması onların öz ixtiyarına buraxıldı. Və bununla da faktiki olaraq nə baş verir? Bank sektorunda bir ələnmə prosesi gedir. Və bu, təbii bir proses olaraq getmir. Bu, sadəcə olaraq kiçik bir qrup bankların daha da gücləndirilməsi, insarlaşmanın güclənməsi, nisbətən müstəqil bankların, nisbətən indiyəcən sərbəst fəaliyyət göstərən bankların isə artıq onların öz problemlərinə üz-üzə qoyulması və tədricən onların sıradan çıxarılması prosesi baş verir. Proses təbii ki, ağırlı gedir. Daha bir neçə bankların bağlanması böyük ehtimalla baş verəcək və ondan sonra ölkədə bankların sayı azalacaq. Ən pisi isə odur ki, belə deyək ki, prosesdən sonra bank kapitalının və bankların kiçik bir oliqarx qruplarında cəmləşməsi və insarlaşması prosesi güclənəcək. Həsən Əmin, dünən dekabr 18-də Prezident Kiçik və Orta Sahibkarlığın İnkişafı Agentliyini yaratdı. Deməli, əvvəl ondan başlayaq, Azərbaycanda indiyəcəndə kiçik və orta sahibkarlığa dəstək göstərmək üçün Milli Sahibkarlığa Kömək Sahibkarlığa Kömək Milli Fondu fəaliyyət göstərirdi. Fond 1992-ci ildə yaradılmışdı. Sonra bir müddət fəaliyyət göstərdi, sonra fəaliyyət göstərə bilmədi, vəsait olmadı. Xüsusən 2002-ci ildən sonra fəaliyyət bərpa olundu və sonradan başladı. Bir neçə dəfə onun nizamnamələri, əsasnamələrin dəyişikləri oldu. Və fond faktiki olaraq bugünkü günədək 2 milyard manata yaxın bir dövriyyəyə malikdir ki, kreditlər versin. Bunun böyük bir hissəsi dövlət büdcəsindən ayrılan vəsaitlərdir. Qalan isə qaytarılan vəsaitlər hesabına həyata keçirilir. Ancaq fond tədricən kiçik sahibkarlıqdan daha çox orta və nisbətən bir qədər iri sahibkarları dəstəkləməyə keçdi. Yəni, söhbət böyük məbləğli kreditlərdən gedir. Təbii ki, biznes üçün əslində qalsa 30 milyon manat böyük pul deyil. Ancaq bütün halda bu fondun yaradılmasının məqsədi ondan ibarət idi ki, dünya təcrübəsində ilkin təşəbbüsə başlayan və hələ formalaşdırmaqda olan sahibkarlara kömək göstərsin, dəstək göstərsin, onlar tədricən inkişaf eləyəsin və kim özünü tuta bilsə sahibkar kimi yetişsin, onlar artıq sərbəst fəaliyyət göstərə bilsin. Ancaq bizdə araşdırmalar göstərir ki, Sahibkarlara Kömək Milli Fondu geniş mənada azad sahibkarlığa dəstək verə bilmədi. Bu, daha çox müəyyən əlaqələri olan, oliqarxlara çıxışı olan müəyyən qrupların maliyyələşdirməsində məşğul oldu və bugünkü gündə də daha çox elə mətbuat işlərsə özünüz də bilirsiniz ki, o fondun kreditləri kimlərə çatır və necə istifadə olunur. Azərbaycanda kiçik sahibkarlığın, yeni təşəbbüsə başlayan, yeni işə başlamaq istəyən sahibkarları dəstəkləyən bir qurum yox idi. Və buna görə də uzun müddət idi. Həm xarici təcrübə əsasında, həm yerli təcrübələrdən çıxır, ekspertlər də bu təklif verirdilər ki, müstəqil ekspertlər ki, Azərbaycanda belə bir agentliyin yaradılmasına ehtiyac var. Ancaq, yenirəm ki, bütün dəstəyin kökündə maliyyə dayanır. Ancaq yeni yaradılan agentlik artıq fərmanı oxuyanda belə təsəvvür yaranır ki, bu maliyyə yardım göstərən bir qurum deyil. Bu daha çox texniki dəstək, müxtəlif belə deyək ki, işgüzar xidmətlər göstərən bir yardım göstərən bir qurum olacaq. Çünki agentlik birbaşa fond deyil. Hər halda onun əsas indiyəcən verilən məlumatlarda ondan hər hansı bir maliyyə dəstəyi verilməsinə bağlı orada heç bir göstəriş yoxdur. Ancaq daha çox müxtəlif növ xidmətlər göstərilməsi, sahibkarlara metodik yardım göstərilməsi, çünki məsələn yerlərdə sahibkarlar evinin yaradılması nəzərdə tutulur. Qurumun özünün müşahidə surəsi ictimai əsaslarla fəaliyyət göstərir. Yəni bu baxımdan təbii ki, ümid daha çox onadır ki, yeni qurum tamamilə yeni təşəbbüskarlarla məşğul olsun. Yəni kiçik sahibkarlarla, xırda sahibkarlıqla məşğul və bu prosesi yeni başlayan insanlarla məşğul onlara dəstək göstərir. Dünya təcrübəsində belə etməsinə elə ən azı Türkiyədə COSGEV var. Onların funksiyası yeni təşəbbüsə başlayan, yeni ideyalarla çıxış edən insanlara həm müxtəlif növ yardımlar göstərməkdən ibarətdir. Yəni söhbət onların ofisindən təminatından tutmuş. Məsələn bizdə biznes inkubatorlar deyirlər. Həmin o biznes inkubatorlardan tutmuş. Ən müxtəlif növ onların avadanlıqlarla təminatı, nə bilim onlara müxtəlif növ xidmətlər göstərilməsi, bu cür işlər. Ancaq heç bir halda bu qurumlar vəsaitə nadələ vermirlər. Onlar iş qurmaq istəyən sahibkarlar zəruri şərait yaradırlar. Onlara bütün maliyyə təminatını verirlər, texniki dəstəyi. Eyni zamanda hansı avadanlıq almaq istəyirlərsə, avadanlıq alıb verirlər ona. Yəni pul onun əlinə keçmir.
Və eyni zamanda təbii ki, həmin sahibkarlar bir müddətdən onların əlaqələrini bazara çıxışını təmin etməyə kömək edirlər, əlaqələrini qururlar. Yəni geniş mənada sahibkara lazım olan ilkin sahib, təşəbbüskara lazım olan hər şey və elə də adlanır təşəbbüskarlar. Qarşı da var, entrepreneur sözü. Bu sahibkar deyil, bu təşəbbüskardır. Hələ təzə başlayıb. Onun iş alına da bilər, alınmaya da bilər. Və bu mərhələdə onlar demək olar, vergilərdən azad olunur. 3 il müddətinə. Ancaq 3 ildən sonra o ideal olaraq özünü tutduqdan sonra vergiyə cavab olmaqdan yanaşı, əgər onlar yaxşı fəaliyyət göstərə bilirlərsə, onlar üçün belə bir məsələ qoyulur ki, onlar müəyyən bir dövrdə qismən həmin o sahibkarlığa dəstək qurumlarına dəstək verməlidirlər ki, növbəti sahibkarlar da bundan faydalana bilsinlər. Yəni bu belə bir belə deyək, həmrəylik sistemi olur. Bizim də arzuladığımız odur ki, bu agentlik bu cür fəaliyyətlə məşğul olsun. İndi son illər özünüz görürsünüz, Azərbaycanda çox sayılı qurumlar yaradılır. Ancaq bu qurumların son nəticədə nəyə gəlib nail olması haqqında hələ ki biz müsbət fikir söyləyə bilmirik. O baxımdan təbii ki, biz belə bir agentliyin yaradılmasını dəstəkləyirik. Bundan əvvəl bir qurum da yaradılmışdı, bilirsiniz, kreditə zəmanət fondu. Ancaq sonra onu nədənsə ipoteka ilə birləşdirdilər və qeyri-müəyyənlik yarandı. Arzu edirik ki, bu agentlik həqiqətən də həmin o beynəlxalq təcrübədən özünü sınanmış kiçik və orta sahibkarlığa yeni təşəbbüs göstərən sahibkarlara ciddi şəkildə dəstək verə bilən bir qurum olsun. Yeni yaranmış qurumlardan söhbət düşmüşsən, qida təhlükəsizliyi agentliyi yaradıldı onun içində və yanvar ayından fəaliyyətə başlayacaq. Bu qurumdan gözləntilər Əslində, çox sayda qurumların yaradılması heç də vəziyyətin yaxşılacağını söyləməyə əsas vermir. Məsələn, ondan ibarətdir ki, hökumət olmalıdır. Hökumətin hər bir qurumu nə ilə məşğul olması dəqiq bilinməlidir. Və onlar öz fəaliyyətində məsuliyyətlə yanaşmalıdırlar. Ölkədə məsuliyyət mexanizmi işləməsə, korporativ məsuliyyət mexanizmi işləməsə, biz nə qədər qurum yaratsaq da son nəticədə istədiyimiz nəticələr əldə edə bilməyəcək. Yəni bu baxımdan qida təhlükəsizliyi istənilən bir ölkənin milli təhlükəsizliyinin əsas məsələlərindən biridir və bunun da təminatının mövcud mexanizmləri var idi. Yəni ölkəyə gələn mallar gömrük sərhədlərindən keçərkən mütləq şəkildə qida təhlükəsizliyi baxımından nəzarətdən keçməlidir və bunun mövcud prosedurları var, elə deyilmi? Ölkədə istehsal olunan məhsullar, ölkədə satışa həyata keçirilən məhsulların qida təhlükəsizliyi baxımından müxtəlif qurumların nəzarətində idi. Bunlar üçün onun məsuliyyəti var idi. Bu qurumlar indiyəcən bunu təmin edə bilməyiblərsə, bundan sonra yaranacaq qurumların bunu təmin edəcəyinə hardan zəmanət formalaşır? Necə meydana gəlir? Yəni, söhbət qurumların yaradılmasından getmir. Söhbət davranışların formalaşdırılmasından gedir. Burada da məsuliyyət çox önəmlidir. Ancaq bizdə nədənsə qurumlar yaradılır, institutlar formalaşmır, davranışlar formalaşmır. Yəni bizim əsas problemimiz də budur bugünkü gündə. O baxımdan məsələn zaman-zaman dediyimiz bir məsələ var. Ən geniş mətbuatda işıqlandırılan məsələlərdən biri hansı idi? Ölkədə istehsal olunan kolbasa məmulatlarının tərkibi haqqında. Düzdür, zaman-zaman mətbuatda xəbərlər gəlir. Hətta dövlət qurumları belə hardansa yararsız ətlərin kəsildiyini, onlar hansısa kolbasa siyahlarının daşındığı haqqında məlumat verdilər. Məsuliyyətsizliyin dərəcəsinə baxın. Dövlət qurumları bunu yayır. Hətta cərimələrdən, bağlanmalardan danışır. Bir müddət keçir, hər şey unudulur. Həmin qurumlar yenə fəaliyyət göstərir və ictimai təcbir açıqlama olmur ki, bunun bir nəticəsi oldu mu? Bu qurumlar, əgər doğrudan da belə bir məsələ var idisə, yəni məsələn belə deyək, dövlət qurumu məlumat yayır ki, hansısa kolbasa siyahində at əti, eşşək əti tapılıb. Bundan sonra bunun heç bir variantı yoxdur. Bu qurum bir dəfəlik o qurum bağlanmalıdır. Bu sahibkar başa düşməlidir ki, bu cür hadisələr belə deyək də çox ciddi cəzalandırılacaq. Dövlət qurumu bunu bəyanat eləyir. Üstündən bir müddət keçir, yenə bazara həmin firmanın məhsulları çıxır. Bu belə bir şəraitdə və yaxud sahibkar belə deyək ki, istehlakçıların hüquqları müdafiə dövlət agentliyi zəfərlərlə müxtəlif qurumlar haqqında məlumat verir. Yenə həmin proseslər davam edir. Yəni bu artıq onu göstərir ki, bu qurumların məsuliyyətsizliyi var ortada. Və insanların qida təhlükəsizliyi məsələsi önəmlidir və insanlar bəzən çaşbaş qalır ki, doğrudan mı o qurumların dediyi doğru idi, yoxsa bu həmin o qurumun, belə deyək ki, firmalardan vəsait kopartmaq üçün atılan addımlar idi. Yəni bu cür qeyri-müəyyənlik şəraitində qida təhlükəsizliyi agentliyi deyil o cümlədən. Yəni söhbət doğru düzgün mexanizmlərin qurulmasına və insanların belə deyək ki, inamının formalaşmasından gedir. Nədənsə bizdə hələ ki, belə deyək ki, üzünü insanlara çevirmiş bir iqtisadiyyat yoxdur. Yəni bizim iqtisadiyyatımız insan sifətli deyil. Adi bir misal götürək, elə son günlərin hadisələri, yenə Azərbaycanın ən böyük
şirketlerinden biri Azercell. Onun müşterilerine yaranan narazılıklar, düz sosyal şebekelerde belə deyək, müəyyən ictimai fəal insanlar belə Bəxtiyar bəy başda olmaqla apardığı kampaniya və şirkət bundan nəticə çıxartmaq əvəzinə nə edir və başlayır həmin insanlara qarşı kampaniya aparmağa, onu bloklamağa və ya digər. Yəni sən istehlakçıların dinləmək əvəzinə, istehlakçıların tələblərini yerinə yetirmək əvəzinə sən onların üzərinə gedirsən, onları da şantaj edirsən və yaxud hətta bəzən bizim ən geniş yayılmış nədir məsələn, ictimai nəqliyyatda deyil, xoşun gəlmir, get o birisindən istifadə et. Bu artıq hələ də ölkədə bazar iqtisadiyyatı formalaşmamasının göstərişidir. Bu hələ də ölkədə islahatların getməməsinin nəticəsidir. Əks təqdirdə bazar istehlakçı müəyyən edir. İstehlakçı da firmalarda istehlakçılardan asılı olmalıdır. Ancaq elə son nümunələr Apple şirkəti ilə bağlı. Hansı ki, belə bir fikir yayandı ki, istehlakçılar arasındakı onlar yeni məhsulları satmaq üçün köhnə məhsullarının belə deyək ki, köhnə model smartfonlarda enerjinin saxlama müddətini azaldırlar. Nə bilim, güya ki, bundan istehlakçılar yeni məhsul almağa vadar edirlər. Apple şirkəti çox böyük bir üzrxahlıqla çıxış edib, izahatlar verib və öz istehlakçılarını inamının itirilməz təhlükəsinə üzrə qaldığını bəyan edir və bildirib ki, mənim üçün istehlakçının etibarı inamı bir nömrəli məsələdir. Yəni, görürsünüz, insan sifətli iqtisadiyyat belə olur, insan sifətli bazar belə olur. Ancaq bizdə istehlakçının ümumiyyətlə düşünən yoxdur. Hətta ölkədə qanun var ki, istehlakçıların hüquqları müdafiəsi haqqında qanun və orada da göstərilir ki, əgər istehlakçı bu mallardan, yəni mal satan insan mal satmanın üzərinə öhdəlik götürüb ki, bu mal sənin tələblərini ödəyəcək. Bu ödənmirsə, bu geri qaytarılmalıdır. Ancaq bütün mağazalara girirsən, hamısına yazılıb. Satılan mallar geri qaytarılmır. Apteklərdə eyni şey, digərlərində. Və güya ki, bunu dövlət qurumları görmür. İstehlakçıların hüquqlarını müdafiə qurumu bunu görmür. Yəni, faktiki olaraq açıq-açıqına hamı bu qanunu pozur. İndi bu olduğu bir şəraitdə və bütün bunlar haqqında tədbir görülmədiyi bir şəraitdə bu cür yeni qurumun biri yaradılması nə isə dəyişəcəkmi? Bax, söhbət ondan gedir. İndiyəcə mani olan amillər aradan qaldırılıbmı? O amillərin kökündə bilirsiniz nə dayanır? O amillərin kökündə dayanan məmur sahibkarlığıdır. Oliqarxlar, bütün iqtisadi oliqarxların əldə cəmləşməsidir. Nə qədər ki, məmur sahibkarlığı aradan qalxmayıb, məmur inhisarçılardan qalxmayıb, o qurumları heç kim içində deyə bilməyəcək, onların nəzarətində olan. Ona görə də bu cür qurumlar da yaradılsa da, bunlar da yalnız yaradılma mərhələsində təbliğat aləti olacaqlar. Sonra bunların ciddi bir işi ortada olmaya da bilər. Ancaq mən yenə ümid edirəm ki, heç olmasa bu fəaliyyət prinsipləri dəyişəcək, davranışlar dəyişəcək və biz o qurumlardan real olaraq institutların formalaşmasını görəcəyik. Azərbaycan bir ildir ki, strateji yol xəritəsinin icra olunmasına başlanıbdır. Bu sənədin icra olunmasını necə dəyərləndirirsiniz? Strateji yol xəritələri təbii ki, Azərbaycanın növbəti dövr üçün inkişaf istiqamətini müəyyən edir. Əslində, bu cür sənədlər üçün bir il müddətində icra səviyyəsində qiymət verməklə fikir vermək çox çətindir. Çünki uzun müddətli hədəflər qoyulub. Özdə, belə deyək ki, sənədlər tam beynəlxalq standartlara uyğun olmasa da, belə deyək, təcrübəyə uyğun olmasa da, ancaq əvvəlki sənədlərdən bir xeyli irəliləyişlər var burada və bu sənədlərin icrası ilə bağlı ən mühüm irəliləyiş ondan ibarətdir. Hələ indiyəcən heç bir dövlət proqramı bu cür sənədlərdə hökumət qurumları bunun monitoringini, zaman zaman monitoringini və ya qiymətləndirməsini həyata keçirmirdi və sanki dövlət qurumlarında belə bir fikir formalaşmışdı ki, əşi proqram da kabul olunub, biz də hesabatlarında onun adını çəkərik, bu istiqamətdə işlər gedir, nəsə əldə edəcəyik. Ancaq strateji yol xəritələrində yanaşma bir qədər fərqlidir. Strateji yol xəritələrinin özünün məzmunu qoyuruq bir qırağa, çünki bu artıq qəbul olunmuş sənədlə icra olunur. Biz yalnız onun icrasından indiki halda danışırıq. İcra olunmada da artıq bir müvafiq dövlət qurumu monitoring proseslərinə start verib. Məsələn, 6 ayın yekunları əsasında onlar bir monitoring aparıblar ki, burada qarşıya qoyulan dövlət hədəflərə hədəflərin yerinə yetirilməsi, vəzifələrin yerinə yetirilməsi istiqamətində hansı dövlət qurumları hansı işlər görür və ən vacibi isə bu yalnız hesabat söz formasında deyil, qurum tələb edir ki, görülən işlərin bir təsdiqləyici elementləri olsun. Bu əslində qalsa bizim hökumət qurumlarını hərəkət gətirmək üçün çox yaxşı bir vasitədir. İndi yenə müvafiq dövlət qurumu hesab edir ki, ilin yekunları üzrə onlar yalnız monitoring deyil, həm də qiymətləndirmə aparacaqlar ki, həyata keçirilən işlər hansı dəyişikliklərə, nəticələrə gətirib çıxarıb. Əgər bu iş başlandığı kimi davam edərsə, ümid etmək olar ki, ən azı strateji yol xəritələrinin icrasında biz yeni bir mexanizm görəcəyik. Yəni, onun formalaşması gedir və indi də ümid edək ki,
bu mexanizm davam edəcək və strateji yol xəritələrinin icrasında daha ciddi yanaşılacaq. Ancaq hər halda baş verən proseslər göstərir ki, əvvəlki sənədlərin hamısından fərqli olaraq bu sənədlərin icrasında diqqət daha çoxdur hökumət tərəfindən və doğrudan da bu sənədlərin icrası ilə bağlı hökumət qurumlarından davamlı olaraq belə deyək ki, hesabatlar tələb olunacaq. Təbii burada biz bir addımı, bir məsələni də unutmamalıyıq ki, strateji yol xəritələri dünya bazarında neftin qiymətinin kəskin aşağı düşməsinin nəticəsi olaraq ortaya çıxdı. Artıq hökumət başa düşdü ki, neftə ümid bəsləmək olmaz. Neftin gəlirləri davamlı bir proses deyil. Həm neftin söhbəti yalnız neftin özünün azalmasından deyil, həm də dünya bazarında neftin dəyişən qiymətlərindən gedir. Dünyanın neft və digər resurslar zəngin ölkələr bu təcrübəni yaşamışdılar, başlarına gəlmişdi. Biz onu artıq yaşadıq və ona görə də başa düşdü ki, söhbət neft gəlirlərindən uzun müddətli ümid etmək yersizdir və geri neft sektorunun inkişafı istiqamətində addımlar atılmalıdır və strateji yol xəritələr o zərurətdən yarandı. Eyni zamanda artıq dünya bazarının neftin qiymətli bir qədər sabitləşir və hələ ki bizə sərf eləyən bir vəziyyətdir. Bu da daimi bir proses deyil. İstənilən düzdür, neftin qiymətindən bağlı proqnoz vermək çox mürəkkəb bir prosesdir və hələ də heç vaxtı neftin qiymətindən bağlı uzun müddətli proqnozlar verənlər öz, belə deyək ki, böyük əksəriyyət proqnozlar doğru çıxmayıb. Ancaq indi dünyanın bir inkişaf tendensiyası var. Bu inkişaf tendensiyasının mahiyyəti ondan ibarətdir ki, alternativ enerji mənbələri çox sürətlə dünyanın həyatına daxil olmaqdadır və bu onu göstərir ki, getdikcə ən azı neftdən enerji mənbəyi kimi istifadə olunmasına tələbat azala bilər. Düzdür, ondan ola bilsin ki, digər məhsulların alınmasına doğru tələbat artsın, gələcəkdə bu proseslər baş versin. O baxımdan təbii ki, məsələn, ən azı gələn il üçün neftin qiymətlərinin nisbətən sabit olması gözlənsə də, növbəti illərdə neftin qiymətinin aşağı düşməsi qaçılmaz ola bilər. Yəni, bu baxımdan nefti əslində qalsa o 2015-ci ildə deyilən məşhur söz ki, nefti unutmaq lazımdır və neftsiz bir inkişaf mərhələsini keçmək lazımdır. Bu şüar diqqətdə saxlanmaqla davam etməlidir. Əgər bu olarsa və təbii ki, bu anda strateji yol xəritələrinin əhəmiyyəti faydası ola bilər. Və burada da çox ciddi bir məqam, yenə Azərbaycan keçmiş ənənələrdən çıxış edib inkişaf yolunu tutmalı deyil. Dünyanın gələcək inkişaf tendensiyalarını əsas tutub inkişaf xətti götürməlidir. Yəni, bu baxımdan özəlik keçmiş ənənələr deyəndə mən nəyə keçmiş ənənələrin çox adeynəyəm? Azərbaycan müstəqil dövlət olmadı ona görə. Azərbaycanda Sovet dövrü formalaşmış istehsallar Azərbaycan üçün indiki milli ölkənin milli tələblərinə, milli dövlətçilik tələblərinə cavab verməyə edə bilər. Yəni, o baxımdan SSR dövrünə bizdə formalaşmış bir çox istehsal ənənələri, xüsusən kənd təsərrüfatına bağlı, məncə doğru yanaşma deyil. Biz bundan imtina etməliyik və müasir dünyanın inkişaf tendensiyaları əsas götürməklə daha çox yeni, müasir texnologiyaların yaranmasına üstünlük verilməlidir və bu da ilk növbədə təhsilə investisiyanın artırılmasından gedir, insan kapitalının artırılmasından gedir və bu da real adımların atılmasından gedir söhbət. Təbii ki, yalnız sözdə deyil, sözdə bizdə bu çoxdan elan olunub, sözdə ciddi şəkildə təhsil sistemində dəyişikliklərdən və təhsilin müasirləşməsindən keçir. Söhbət həm məktəbə qədər təhsildən gedir, həm orta təhsildən gedir, həm ali təhsildən, peşə təhsildən və ömür boyu təhsil sistemindən, ömür boyu təhsil sisteminin qurulmasından gedir. Çünki artıq dünyada gedən söhbətlər ondan ibarətdir ki, hətta bugünkü gündə mövcud peşələrin təqribən yarısından çox 10 ildən sonra lazım olmaya bilər. Və buna görə də bütün təhsil sistemi buna uyğunlaşdırılmalıdır. Azərbaycan, təşəkkür edirəm. Vaxt ayırdığınız üçün, suallarımıza cavab verdiyiniz üçün minnətdaram. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Təşəkkür.